Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan Onun Baxış Bucağı verilişində sizinləyik. Verilişdə əsasən aktual ictimai, siyasi və sosial məsələlər müzakirəyə çıxarılır. Bu dəfəki qonağımız Vəhdət Partiyasının sədri, 87 saylı Ağsu dairəsindən parlamentin deputatı Tahir Kərimlidir. Biz onunla ölkədə baş verən son olaylardan, son parlament seçkilərindən, həmçinin uzun müddətdən sonra nə səbəbdən deputat seçilmək istəməsindən və s. məsələlərdən danışacağıq. Xoş gəlmişsiniz Tahir bəy. Xoş gördük. Əvvəlcə soruşum ki, uzun illərdən sonra yenidən deputat seçilmək necə bir hissdir? Qəribə hissdir. Həm məsuliyyət hissi var insanda, həm də 20 ildən artıqdır ki, deputat deyiləm. Təbii ki, milli məsələlə tam alışmamışam. O auranı tam götürə bilməmişəm. Həm də bir qədər fərqlilik var. O vaxt ki, Milli Məclislə, Ali Sovet idi də o vaxt biz seçiləndə. İndikində xeyli fərq var. Nə fərqlər var? Onda komblok vardı, demblok vardı. İndi yoxdur onlar. İndi var çoxluqda olan partiya, azlıqda olan partiya, bir tərəflər, belə kontingentlər bundan ibarətdir. Və təbii, amma o vaxt ki, oturanda deyək ki, o vaxt ki, deputat yoldaşlarının biri ilə oturan, Fərəz Qulyev ilə. Bu, bir qədər auranı doğmalaşdırır nisbətən. Təbii ki, məsuliyyət hissi var indi. O vaxt zaman, o vaxt... Bilirsiniz, insan necədir? İnsan gənclikdə inqilabçı olur, orta yaşda islahatçı olur, yaşlaşanda artıq mühafizəkar olur, qoruyub saxlayır. Yəni, o vaxt... İnqilabçılıq, hər şeyi dəyişmək, dağıtmaq, yenidən qurmaq. İndi artıq o fikirdə deyilsiniz, elə mi? Yox, indi artıq istəyirəm islahatlar yolu ilə. Yəni, seçicilər, vətəndaşlar artıq sizin o alovlu çıxışlarınızı görməyəcəklər, doğrumu? Valla, mən o vaxtlar çox çıxışlar eləmişəm, onlarla, yüzlərlə. Nədənsə, ancaq bəzən internet, YouTube-da və başqa sahələrdə elə o əsasən alovlu çıxışları qoyurlar. Ona görə o ovqat yaranıb. Əslində, çoxlu bizim səbir, təmkinli, sakin çıxışlarımız da olub. İndi o vəziyyətə baxır. İndi hər halda ahal yaşda adam bir qədər sakitləşir. Çünki belə iddialar var ki, bu dəfə Tahir Kərimlini susmağının müqabilində parlamentə buraxıblar. Yəni, susacaqsınızmı sona qədər? Mən deyim ki, artıq mən iki dəfə canlı efirdə olmuşam televiziyada və ilk iclasda da çıxış eləmişəm. Bu susmaq deyil. Hətta orada qanunlarla bağlı özümün təkliflərimi vermişəm, müəyyən etirazlarımı, düzəlişlərimi vermişəm. Bilməm, nə üçün bu susmaq adı çəkilir? Hətta təkliflərim də ki, kifayət qədər aktual olub. Hansı məsələni ilk olaraq qaldırdınız parlamentdə? İlk olaraq dini ekstremizm haqqında qanun idi. Orada təklif və düzəlişləri verdim və onunla bağlı cinayət məcəlləsinə, inzibati hüquq pozmaları məcəlləsinə və digər qanunlara dəyişikliklər idi. Onunla bağlı çıxışlar çıxış elədim. Deputat həmkarınız YAP-dan olan Naqif Həmzəyev Rəsulzadəni təhqir elədi. İlk açıqlaması, yəni mətbuatla bu cür gündəmə gəldi. Onun Rəsulzadəni təhqir eləməsinə münasibətiniz necədir? Təbii ki, pis. Çünki öz də deputat şəxs tərəfindən olmağı lap pis. Bilirsiniz, qəribə bir hissdir. Deyək ki, 18-20-ci il bizim axıcı hakimiyyətin haqqında danışanda Rəsulzadəni bu dövlətin banisi kimi və yaxud dövlətin rəhbəri kimi qəbul eləmirlər. Amma deyək ki, nə isə bir dənə pis şey deyək də, misal, İravanın konkret halda verilməsi məsələsidir, Rəsulzadə ilə bağlıdır. Halbuki İravan veriləndə Rəsulzadə heç Milli Şuranın iclasında olmayıb, diplomatik danışıqlarda olub. Və ümumiyyətlə, həmin zamanda İravan şəhərində heç müsəlman türk qalmamışdı. Yəni, verilmə başqa bir əlac da yox idi. Ona görə də buna yenə dözmək olar. Deyərsən ki, siyasi bir deyək ki, istək belədir ki, bunu pis deyir. Ancaq onun ailəsinin təhqir olunması heç cür qəbul edilməzdir. Xüsusən, mən bunda çox ağrıyıram. Çünki biz deyək ki, Balaca Ağsu şəhərində, indiki oradan deputatam, 9 metrlik dünyada Məhəmməd Əmin Rəsulzadənin yeganə ayaq üstə heykəlin qurmuşduq. Biz çox əziyyət çəkmişdik onun üçün. Dünyada yeganə ayaq üstə tam heykəl idi. Və belə, yəni, ürəyimiz Rəsulzadənin ideyalarını yaşamışıq, onun arzularını yaşamışıq. Siz onu lider hesab eləyirsinizmi? Məhəmməd Əmin Rəsulzadə Azərbaycan istiqlalının banisidir. İstiqlal məfkurəsinin, Azərbaycançılığın, onun
dirilik yurunlarında milli dirilik ideyaları ilə yaranmışıq. İlk dəfə olaraq siyasi müstəviyə Azərbaycan adını o gətirib. Misal üçün, dövlətimizin adı qoyulurdu, özü xüsusən İran dövləti çox ciddi şəkildə etirazlar edir ki, dövlətinizin adını Aran qoyun, Şirvan qoyun, amma Azərbaycan qoymayın, Azərbaycan Cənubi Azərbaycana aiddir. Məhz Məhəmməd Əmin Rəsulzadə sübut edirdi ki, Arazın o tayında yaşayanlarla, burada şimalında yaşayanlar eyni xalqdır, eyni bir millətik, eyni coğrafiyanı paylaşırıq, ta qədimdən indiyə kimi. Və bunu sübut edir və siyasi müstəvidə eşitdirdi, o diktə eləyə bildi ki, Azərbaycan adı qoyulsun, onu qəbul etdirə bildi və Azərbaycanımızın bugünkü adı onun adı ilə bağlıdır və bu necə təqdir oluna bilər? Və ən dəhşətli bir adam budur ki, hətta öz liderin Heydər Əliyevin ona xoş münasibəti olub, misal, deyək ki, qiymətləndirib, hətta bir dəfə Məhəmməd Əmin Rəsulzadənin şəkillərinin olmamağına görə qınayıb ki, nə üçün Məhəmməd Əmin şəkilləri yoxdur, Heydər Əliyevlə göstərib zalda. Ancaq bu adam Həmzəyevdir. Kimdirsə bu adam, hətta onları qarşı-qarşıya qoymağın öz liderinə də pislik eləyir. Siz təsəvvür edirsinizmi? O başa düşmür ki, mənim liderim Heydər Əliyev deməklə Heydər Əliyevə də pislik eləmiş olur. Onun da ruhunu incidir. Siz nə səbəbdən parlamentin iclasında məsələn etiraz bildirmədiniz, o məsələni qaldırmağa təşəbbüs göstərmədiniz? Yox, bir nəfər orada çıxış elədi, bildirdi, ancaq riyasət heyəti bildirdi ki, bu məsələ parlamentdir deyil, müzakirə olmadı. Yəni, olsaydı, kökmən deyiləcəkdir. Məsələn, dekabrın 12-sində deputatlar mərhum prezident Heydər Əliyevin məzarını ziyarət eləməyə gedirlər. Bu, müxtəlif bir günlərdə də baş verir ki, ziyarət olunur. Amma Rəsulzadə ilə bağlı günlərdə bunu müşahidə eləmirik. Məsələn, siz deputat olaraq belə bir fikir qaldıra bilərsinizmi Milli Məclisdə ki, məsələn, Rəsulzadənin doğum günü onun da hər hansı bir abidəsi ziyarət olunsun? Məsələn, Novxandakı abidəsi. Yanvarın 31-də Rəsulzadənin doğum günüdür. Bilirsinizmi, təbii ki, mənim bu arzumdur, amma arzum mən tək bir deputat anda, gəli bu parlament özü qərar verə, dövlət özü qərar verə. Əlbəttə ki, mən arzulayıram ki, bu, deyək ki, heç vaxt liderə üzrə qoyulmasın, köhnə, deyək ki, axıcı hakimiyyətinə, indiki hakimiyyət üzrə qoyulmasın. Yəni, birimizdə ayıb axtarmayaq, deyir, ayıb axtaran dost dostsuz qalar. Biz həmin dövlətin, o vaxtki dövlətin indi davamıyıq, bərpasıyıq. Elə məhz biz müstəqilliyə səsləyəndə də belə vermişik ki, axıcı hakimiyyətin bərpası kimi orada müddəalar öz əksini tapıb vermişik. Xüsusən 43 nəfər biz istiqlalçı deputat mı üstündə çox möhkəm dayanmışıq. Yəni ona görə də əlbəttə mənim arzumdur və mütəmadi şəkildə biz həmişə Məhəmməd Əmin Rəsulzadənin deməli, abidəsinin Novxanda deməli, biz həmişə ziyarət eləmişik, indi onun qəbri burada yoxdur. Vaxtı ilə bu məsələni, mən deyək ki, Türkiyədə rəsm səfərim vardı və mən gedib onun qəbrin xüsusi olaraq icazə aldım və o zaman növbədən kənar, necə deyərlər, o, gedib ziyarət elədim və gəldim dövlət rəhbərliyi qarşısında onun qəbrinin köçürülməsi məsələni qaldırdım vaxtı ilə. Azərbaycan hakimiyyəti qarşısında ən yüksək səviyyədə qaldırdım. Təəssüf ki, bunu eləmək mümkün olmadı. Əlbəttə ki, indi Məhəmməd Əmin Rəsulzadənin dini qurumlarla da məsləhətləşib, siyasi hakimiyyətlə də onun nəşini Azərbaycana gətirməyi, onun da belə bir, deyək ki, anmaq məsələsi mənə elə gəlir ki, bugün də aktualdır. Sizin özünüzün parlament seçkiləri ərəfəsində Ağsuda keçirdiyiniz görüşlərdə Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyi müəyyən formada tənqid, hətta təhqir etdiyiniz bildirilir. Bilirlər ki, siz seçicilərlə görüşlər zamanı bir zamanlar Elçibəyin arxasınca getməyinizi səhv addım adlandırmışsınız və hətta təqrici bir formada bunu səsləndirmişsiniz. Əks argumentiniz varmı? Mən istəməzdim şayələr üzərində suallar verəsiniz. Məhəmməd Əmin Rəsulzadədən danışdıq, Əbülfəz bəylə də danışdıq. Orada sadəcə olaraq cəmi bir dəfə Ağustusda keçən mitingdə Əbülfəz bəylə adı keçib. Qalan da heç arda olmayıb. Onda da məsələ olub ki, deyilib ki, elə çıxış ancaq bundan ibarətdir ki, Əbülfəz bəy Heydər Əliyevi xilaskar kimi Azərbaycana dəvət eləmişdirsə, o bildirməli idi ki, mən sizə təklif edirəm ki, artıq gətirmişəm bu adamı, oturun buyundan işləyin. Tahir Kərimli xoşu gəlməyəcəkdi, işləməyəcəkdi, amma qardaşı ola bilsin, qəbul etsin, işləsin. Amma səhv olaraq bildirildi ki, özləri xilaskar, dost kimi dəvət elədiyi bir insana dedilər, vəzifənizi dondurun, müxalifət olun və o vaxtdan da müxalifətçiliyin bünövrəsi əyri qoyuldu. Yalancı müxalifət qoyuldu. Yəni, hakimiyyətdən yıxılan AXC yalancı bir müxalifətçilik elədi.
özünün dost, xilaskar kimi çağırdığı Heydər Əliyevə qarşı cəmiyyəti böldü. Heydər Əliyevçilərə, Əbülfətçilərə. Bu, elə bir vəziyyət yaratdı ki, zaman-zaman özünün, deməli, öz, deyəcəklər, çatın böyüktü. 2003-cü ildə, deyək ki, prezident seçkilərində İsa Qəmbərdən sonra isə müxalifət tamamilə sıradan çıxdı. Yəni, 10 ilə müxalifət özünün bir təhər toplanmışdı, müəyyən qədər istəyirdi ki, bir qədər özün revanş götürsün, necə deyərlər, hakimiyyətin bərpa eləsin. Yəni, bu məsələ orada ancaq məsələ olub, başqa bir, ümumiyyətlə, mənim xasiyyətim də kimsə təqqir eləyəm. Siz mən özünüzü Əbülfəz indi parlamentdə? Əbülfəz bəylə mənim özümün özəl münasibətlərim olub və ona görə də Əbülfəz bəyi necə deyərlər, şəxsi mənada nə eləmişəmsə, deyək ki, mən ona qarşı vaxtı ilə iddiamla irəli sürmüşəm, onlar əks tərəflər mənə şəxsi iddiamla irəli sürmüşəm. Amma mən heç bir dəfə də olsun Əbülfəz bəyin çox şeylər deyə bilərdim, amma bir dəfə şəxsi mənada heç vaxt onu hallandırmamışam. Ancaq mən özümdən qısa. Mən olub ki, misal üçün deyək ki, mən İsmailada o qalanda ağır vəziyyətdə, yəqin bilirsiniz ki, o zamandan Əbülfəz bəy biz İsmailada, Baskalda saxlayıb gizləyirdik. Və bəzən də olanda leqal şəkildə, mən elə olub ki, o yatıb içərdə, mən tabletkanın üstə oturmuşam ki, rahat, yuxu aparar məni, buna nə olsa birinci mən olsun. Yəni, o qədər sevmişəm. Oğlum, misal üçün, deyək ki, deyirdi ki, bir, sən Azərbaycan himnini oxuyur o zaman, hələ ki, rəsmi deyildi də. Oxuyanda bu hər dəfə stoldan qalxanda biz sevinərdik. Yəni, mən o vaxt gənc idim, bunu bir ideal kimi baxırdım. O, çox ideallaşdırmışdım bəlkə. İndi nə oldu? Ata falan. Ancaq mənim, tək mənim deyil. 10 illərlə Azərbaycan xalqın ürəyində ki, bir milli dövlət qurmaq arzusu vardı. Biz onu ki, reallaşdırmışdıq. Və o dövlət ki, məhv edildi və 10 illərlə nəsillərin arzusu yerə vuruldu. Dəniz ləpələri qayıya dəyib, xırda-xırda tökülən kimi bizim arzularımız o cür məhv oldu. Demokratik Azərbaycan qurmaq, vahid Azərbaycan qurmaq, müstəqil milli dövlət qurmaq arzularımız heçə indirildi, hakimiyyətimiz məhv edildi, insanların arzusu oldu və bugün insanlar ancaq hələ yumşaq desək, pragmatik insanlara çevriliblər. Əqidə, mənəviyyatın yeri mənafiə tutub, belə vəziyyətdə əlbəttə ki, mən öz şəxsi özümdən qisas aldım. Necə aldım? Mənim dostum, axsaqqalım olduğu halda, rəhmətə gedəndə mən onun üzründən, evdə ağladım, açıq danışdım, bildim, evdə ağladım ki, mənim axsaqqal dostum rəhmət gedib. Amma məni və xalqımı o günə qoyduğuna görə onun dəfnində iştirak eləmədim. Siz özünüzü parlamentdə hazırda gerçək müxalifət hesab edirsinizmi? Mən öz hakimiyyətim dövründə də, həmişə də, haqqa qarşı dost olmuşam, da haqqa. Mən rüşvətxorluğa, əyriliyə, korrupsiya, sosial ədalətsizliyə qarşı müxalifətəm. Eyni zamanda sabitliyin pozulmasına, Azərbaycanı Suriya halına salmaq istəyənlərə qarşı da müxalifətəm. Yəni, ona görə də mən bu klassik müxalifətdən sözündən çəkindim. Çünki əslində müxalifət yoxdur ki. Müxalifət qəzetlərdə var, müxalifət mətbuatda var. Hanı o müxalifət təşkilatı, müxalifətin ideologiyası yoxdur. Bir ideologiyasında təşkil olunmuş müxalifət yoxdur. Bir yaq dediyim kimi, 93-cü ildən əyri qoyulmuş əsasları müxalifət dağla-dağla, rudimentala çevrildi. İndi isə ən yaxşı halda siyasi diskusiya klublarına kimi fəaliyyət göstərirlər. Yəni, əslində, bir təşkilatı müxalifətçilik yox, ideoloji müxalifətçilik yox. Yəni, hansı müxalifətçiliyin danışılır? Ona görə də mən belə hesab edirəm ki, indi ancaq nə eləmək lazımdır? O, Azərbaycanda, Azərbaycan kimi dövlətlər, ümumiyyətlə, bunu demək istərdim ki, heç vaxt xarici siyasət, daxili siyasət davamı olmur. Kiçik dövlətlərdir. Böyük dövlətlərin siyasətin təsiri altında istək siyasət formalaşır. Ona görə bizi gözləyən dünyanın, bizim müsəlman dövləti kimi Azərbaycanı sıradan çıxarmaq istəyən niyyətlərinə qarşı mən müxalifət deyəm. Müxalifətdəsiniz. Bu yaxınlarda Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov vəzifədən qovuldu. Ondan sonra belə məsələlər ortaya çıxdı ki, keçmiş nazirin geniş bir deputat siyahısı var. Siz necə düşünürsünüz? Həmin siyahıdan parlamentə düşənlər oldu mu? Bunu deyə bilmərəm, o nə deyim mən? Heç siyahını seçilənlərin siyahısına baxıb, hər hansı bir araşdırma aparmaq fikrinizdən keçmədi? Bilirsiniz, mənim üçün insanlar bir qədər həmişə şəxsi mənimdə maraqsız olublar. Ümumiyyətlə, ola bilər ki, uşaqlıqdan formalaşıq xasiyyətim elə gəlir. Misal, mən 500 səhifəli kitabı oxuyardım, içim mahiyyətini dərk eləyərdim, biz adı müəllifi bilməzdim kimdir, soruşdalar.
Çünki mən formalizmə çox fikir verməmişəm. Yəni ömür boyu mahiyyətə fikir vermişəm. Deyək ki, ona görə də bəlkə həyatda uduzmuşam. Ən gözəli odur ki, əsas deyək ki, biyaq dediyim ki, kitabın adını bildin, biraz məzmunun bildin, danış desinlər belə. O mahiyyət, insanlar ki, mahiyyətə əsaslanırlar, əqidiyə əsaslanırlar, onlar həyatda həmişə ucuzublar. Ola bilər ki, mənə də həyatda bu cür ucuzmağlığımı ona gətirib çıxarıb ki, indi tapıb deyə bilmirəm bu deputat kimin adamıdır, nədir, yaxşıdır. Bu prosesləri qiymətləndirirəm, ya baş verən hadisələri, mahiyyəti, ölkənin taleyin, insanlar cəmiyyətin taleyin. Ekspertlər gəlmişkən, ekspertlər deyirdilər ki, seçkidən əvvəl parlamentin böyük əksəriyyəti Rusiya meyilli deputatlardan təşkil olunacaq. Bu iddiaya münasibətiniz necədir? Və bu da Azərbaycan üçün təhdid idi müəyyən mənada. Bu cür qiymətləndirirdi ekspertlər. Bilirsiniz mi? Əlbəttə ki, çalışmaq lazım bu Azərbaycan parlamentidir də. Bəli. Ona görə də bu Azərbaycanı sevmək lazım. Azərbaycan parlamenti. Heç bir dövlətlərə deyək ki, o pərəstlik sözü var ki, mən açıq deyirəm, bəlkə xoş gəlməz. Nə rus pərəst olmaq lazım, nə türk pərəst, nə İran pərəst, nə qərb pərəst. Azərbaycan pərəst olmaq lazımdır. Azərbaycanın çıxarı hardadırsa, orada olmaq lazımdır. İndi biz deyək ki, Rusiya imperiyasına qarşı mübarizə aparmışıq, eləmişik. İndi bu imperiyanın indi zaman-zaman biz görürük ki, bu revanş cəhdləri olur. Rusiya imperiyasının özünü hətta Azərbaycanda da, Qafqazda, digər yerdə bərpa cəhdləri olur. Əlbəttə buna qarşı durmaq lazımdır. Amma Rusiya ilə əvvəlki kimi davranmaq olmaz, ehtiyatlı olmaq lazımdır. Çünki bilirsiniz, biz kiçik dövlətik, kiçik xalqıq. Onun caynağının altından, necə deyərlər, obrazı deyirlər, Rus ayısı. Onun caynağının altında məhv olmaq lazım deyil. Necə ki, misal üçün, deyək ki, o zaman hətta 20 yanvardan əvvəl müraciətlər olurdu. Pribaltika, Tiblis hadisələri olmuşdu. Və müraciətlər olurdu mənim yadımda ki, siz elə eləməyin ki, bu şapalaq sizə dəysin. Azərbaycana dəysin. 20 yanvardan əvvəl bu olurdu. Bu böyük bir dərdi, faciəni yaşadıq biz 20 yanvarda. Yəni, belə məsələlərdə, bax, indi görün nə qədər. Deyək ki, deyirlər ki, Rusiya rus pərəstlikdə elədir mi? Belə bir sözlər işlədirlər. Amma Türkiyə-Rusiya münasibətlərində onların pozulması birinci zərbə Azərbaycana dəydi. Və ona görə arzu olunan deyildi. Əlbəttə ki, bu münasibət pozulanda biz tamamilə Türkiyənin yanında olacaq. Niyə? Çünki Türkiyə bizim təbii, özümüzdükdə bir növ deyək də, təbii müttəfiqimizdir, dövlət kimi, millət kimi, demək olar ki, eyni milləti. Amma bu lazım deyildi. Niyə? O da qardaşlarımız. Niyə zərbə dəydi? İraq olsun, nüvvə baskısı ola bilərdi, ya deyəsən, aqressiya, müharibə başlaya bilərdi. Hələ bu qorxu da getməyib. Suriyada indi çox istəyirlər ki, qərb. Türkiyə ilə Rusiya qarşı-qarşıya gəlsin, İraqda qarşı-qarşıya gəlsin. Yəni, lazımdır bizə ki, o Rusiyanın zərbəsini alaq. Bax, bir bazı Türkiyə ilə Rusiya münasibətləri yaxşı olanda Qarabağ məsələsində həllinə müəyyən qədər ümidlər vardı. Yəni, Rusiya üst saxlayırdı Türkiyədən və Qarabağ məsələsinin Azərbaycan xeyrinə sağlanmasında bir Azərbaycandan başqa bir iki dövlətin istəyini nəzərə alırdı. İndi pozulandan sonra bizim Qarabağ məsələmizin həlli arxa plana düşdü. Yəni, mən belə dediyim odur ki, artıq emosionallıq vaxtı deyil, yəni hisslərlə aparmaq, mübarizə aparmaq vaxtı deyil. Əksinə, misal, vaxt vardı Sovet dövründə, deyək ki, Slavyan-Türk ittifaqına danışanda Kreml bunu pis qarşılayırdı. Baxmayaraq ki, bunu, deyək ki, Orca Süleymanov, Çingiz Aytmatov və başqaları qoyurdular, Lev Qumilyov məsələləri qoyurdu, çox agresiv qarşılayırdı. Niyə? Özü o qədər güclü idi ki, türkləri ancaq mütü görmək istəyirdi, kölə kimi görmək istəyirdi. Amma son dövrə bir Avrasiya hərəkatı başlamışdı, özləri artıq ehtiyacları vardı və Slavyan-Türk ittifaqına danışdılar. Yeri gəlmişkən, həmin Avrasiya ittifaqına qoşulmaq Azərbaycana nə xeyir verə bilər? İndi mən sizə deyim ki, əgər, inanmıram buna, əgər Qarabağ məsələsini Qarabağ məsələsi, Azərbaycan xeyrini həll eləsəydi, bəlkə buna baxmaq olardı. Amma Qarabağ məsələsindəki Rusiya, yəni yeganə heç olması istədiyimiz budur da, torpaq bütünlüyümüz olsun, SDR olanda formal da olsa, indi Azərbaycanın tərkibində olur. Yəni bu təmin eləməyəndən sonra Avrasiya Birliyinə qoşulmağın mənası yoxdur ki. Da nə iqtisadi orada çıxarlarımız var, nə başqa bir çıxarlarımız var. İndi bax, belədir, vəziyyət yenə edir. Parlament məsələsinə qayıdaq ki, sizcə parlamentdə Rusiya meyilli deputatların nisbəti nə qədərdir? Çoxdur mu olar? Təbii Rusiya meyillilər də olacaq orada, başqa meyillilər də olacaq. İndi, o elə şeydir ki, bilirsiniz, kimisə ürəyinə girmək olmaz ki, bu görən hansı dövlətlə nəsə əməkdaşlıq eləyir, nə eləyir. Onu necə bilmək olar?
Tahir bəy, bəs sizi kimin siyahısından hesab eləmək olar? Yəni bu cür iddialarla tanışsınızmı? Nə deyirlər sizin barənizdə? Nə deyirlər? Siz kimin siyahısından seçilmisiniz? Mən nə Əbülfəsciyəm, nə Rusiyacıyam, nə İransıyam, nə Turansıyam. Mən Azərbaycancıyam, Tahir Kərimliyəm. Kim ki mənə bu deməli o hansısa bir pərəstlik yapışdıracaqsa, sadəcə olaraq onun hesab edirəm ki, ağlı tarazdır. 87 sayılı dairədə belə bildirilir, yəni bəzi müşahidəçilər, namizədlər bildirirlər ki, siz gənc bir bitərəf namizədə zəki sahibə faktiki olaraq uduzmuşdunuz, ancaq seçki sizin xeyrinizə saxtalaşdırıldı. Zəki sahib də bunu dəfələrlə vurğulayır öz müsahibələrində. Sizcə, nədən yapın namizədindən belə öndə oldunuz həmin siyahıda, səs faizində? Bilirsinizmi, mən əvvəllər Ağsudan 2005-ci ildə vermişdim, 2010-cu ildə Şamaxıda vermişdim. İndi 2015-ci ildə Ağsudan vermişəm. Və bilirsiniz, mətbuata da demişəm. Əgər gedib siz özünüz, bax, mən təklif edirəm sizin özünüz, heç başqa yox. Mən sizə inanıram. Gedin, heç bizim iştirakımız olmadı. Ağsu İsmaili Seçki Dairəsindən 100 adamdan sorğu keçirin. 20% mənim seçilməyimi inkar eləsə, mən istifa verirəm. O zəka sahib dediyiniz adamın heç mən üzün görməmişəm. Cavan uşaqdır, 25 yaşında. Eşitmişəm, belə bir insan var. Zəka sahib, yəni orada olan çox-çox namizədlərdən eşitdim ki, geridə olan adamdır. O kimdir ki, orada qalib gələ biləydi? Belə gülməlidir, sizin dediyiniz. Sonra Tahir Kərimli mənim saxtakarlığa ehtiyacı olur. Nə ehtiyacım var mənə? Mənim saxtakarlıq mənim haqqımda olsa, ancaq mənim faizimi aşağı sala bilərdi. Mənim nəyimə lazım idi? Mən orada, mənim xalq məni tanımırdı. Ağsu İsmaili Seçki Dairəsində o cəmaatın içindən çıxab, babası adı Enslapeydi, Azərbaycan tarixində o qaçaq zahidin dost doğma nəvəsi, özü Mikhail Qarbaçova ölüm hökmü çıxaran bir şəxs, ailəsini, nəslini qurban verən, vəzifəsini qurban verən, var-yoxunu qurban verən bir insan, xalqın hamının tanıdığı ki, bu adam canın verib, şəhid dayısı, könlünü gelib, deməli, Batı oğlu şəhid olub, Şahin Seyidliyin dayısıdır. Yəni, mən başa düşə bilmirəm ki, dediyiniz, siz adını çəkdiyiniz adamın mən sifətini görməmişəm. Bu kimdir ki, bu adam, yenə bir başqaları orada daha öndə gedənlər vardır. Sizcə, amma bəs siz dediniz, yaxın namizədi niyə sizdən arxada oldu? Bu, siz dediniz, xalqın yadıma düşür ki, belə adamı var. Aha. O adamın necə ola bilər ki, o harada səs toplaya bilər? Kim idi onu tanıyan? Öz kəndində getdim, mən görüş keçirdim, deməli, orada mən dedilər ki, 5 nəfər, 10 nəfər onun kəndində adam olub ya yox. O nə səs toplaya bilərdi ki, 25 yaş cavan oğlandı, Allah işinə van diləsin. Bundan sonra parlasın, geçsin, amma gülüncdür bu sözü demək. Yəni, nə dərəcdə gülüncdür? Hətta 1% bu sözü ifadə eləmək ki, zəka qalib gəlir, onun özü gülüncdür. Amma belə iddialar var ki, elə zəki sahibin seçki qərargahı iddia eləyir ki, sizin görüşlərə gələnlər olmayıb, hətta məktəb uşaqlarını yığıb gətiriblər sizin seçicilərlə görüşlər bizə. Mən belə bir qeyri şeylərə baxmaq, bilirsiniz nə tərdi, mən 80-dan çox kətdə olmuşam, 40-dan çox görüş keçirmişəm. Hamısı da video orada, Vəhdətin saytında, o səhifə açılıb orada var, sonra bir neçə adamın orada, Vasif Əfəndinin, Ramil Turanovun saytlarında var görüşlər. Baxın, görün, 40-dan çox deməli, görüşün şəkilləri var, insanları var, ora yüzlərlə insanların görüşə gəlməyi var, miting. Mənim nə ehtiyacım vardı uşaq gətirən? Mən bir gülüncdik deyə bu, bilirsiniz. Mən hesab edirəm ki, sizin kimi televiziya ciddi suallar verməlidir. Valla, mənə gülməli gəlir. Yəni ki, bu insanların 1% səs yığma şansı yoxdur. Bunlar iddialar idi, Tahir bəy. İddialar idi, biz onları cavablandırmağınızı istəyirik. Mən də cavablandırıram, amma belə qeyri-ciddi insanlar, qeyri-ciddi sözləri ifadə edirlər. Siz də ona inanırsınız. Sizə deyirəm ki, təklif edirəm ki, yəni böyük rəqəm. Gedin Ağsun istənilən kəndində, istənilən şəhərdə, gedin sorğu aparın. Siz gəlib, mən də inanıram, bax-bax bir heyətdə, gedin baxın. 20% Tahir Kərimi seçilməyib, mən istifa verirəm. Bundan artıq nə istəyirsiniz? Amma fakt o idi ki, 3 namizəd, sizdən başqa 3 namizəd var idi. Onlar kifayət qədər seçki saxtakarlıqlarının olduğunu iddia eləyərək DSK-ya, MSK-ya müraciət eləmişdilər. Bir dənə fakt vardı mı? Heç olmasa, başqa seçki dairələrində, nə bilim mən, bülletin topu atlanda tutublar, nəsə bir akt bağlayıblar, nəsə bir əllərində fakt var. Misal, mən Şamaxı seçki dairəsində 5 il əvvəl seçiləndə 62 akt bağlamışdım. Nə qədər bülletinlər tutmuşdur, nə qədər əlinizə... Nəticəsi nə oldu? Nəticəsi mənə xeyrim olmadı. Olmadı. Və məsələ odur ki, amma məsələ odur ki, mənim əlimdə, misal, yüzlərlə sübutlar vardı. Bu üç nəfər adamın, biri isə qeyri-ciddi tamamilə orada bir demaqo adamdır deyir, mən adı yadımdan çıxıb.
Nə bilim mən, o biri odur, biri siz deyən adamın adıdır. Bilmirəm bir də kimdirsə. 3 nəfər. 18 namizəd olub, sonra enim 8 olmuşdu. Yəni o təkcə onlardan ibarət deyildi ki. Yəni dediyim odur ki, bu insanlar belə elə o zəka adı nə oldu? Zəka sahib elə bil ki, Pənah Hüseynovdur, İsa Qəmbərdir, Arif Hacıyevdir. Siz elə təqdim edirsiniz ki, mən güya elə yəni bir başqaları olsaydı yeri gəlmişkən. 2005-ci il seçkilərində mən onda ürəyim çox sındı. Müxalifətdən birinci orada sındım. Deyək ki, o zaman lazım, mən çox kəskin müxalifət idim. Misal üçün, çox tənqid edirdim ciddi şəkildə. Vaxtı ilə gedib parlamentdə oturublar. Nə bilim, mən legitimlik veriblər parlamentə. AMİP ilə deyir, AXCP, deyək ki, 95-ci ildə, 2000-ci ildə, Müsavat 2005-ci ildə. Deyək, bunlara çox qəddar münasibətim olub. Ki, olmaz, güzəş gedmək olmaz. Nədir bunlar gediblər, öyrəşir, eləyir? Yəni ki, müxalifətin önünə zaten belə şeylə yıxdı. Hamısı gözdən düşdü. Hamısı şərait yaradıldı onlara. Maraqlıdır, indi hamısı yaddan çıxarıb ki, deputat olanda necə yumşaq idilər, necə mehriban idilər, indi radikallaşıblar, indi söz deyirlər. Elə bilər, yadımızdan çıxardıq. Yadımızdan bugün AXCP ən radikal olub, sən yaddan çıxardıq. 10 il müddətində parlamentdə necə yumşaq olmuşsunuz, necə şəraitləri yaradıblar. Hətta rayonlarda üzvləri, nə bilim, biznes şəraiti yaradırdılar. Hətta ali məktəbdə işçilərinizi götürürdülər oxumağa. Belə şey yaddan çıxar. Deməli, 27 partiya qol çəkmişdik. Deməli, 2000-ci ildəki seçkin baykot eləyədik. Həmin 2027-də hamımız sadiq qaldıq. Bunlar getdilər, baykotu pozdular, biri oturdular parlamentdə. Belə şeylər yaddan çıxmır. Elə biri də 2005-ci ildə. Təsəvvür edin ki, bütün müxalifət bir olmalı olduğu halda, müxalifət biz hamımız ən güclü dəstəklənməli olduğu halda, həmin müxalifət hər kəs öz partiya xəttindən. Azadlıq bloku bir, AXCP bir, Bozqurtlar bir, klasik xalq cəbhəsi bir. Hər kəs öz namizədlərini müdafiə edirdi. Mən onda gördüm ki, hətta heç bir əqidə demək yox imiş. Biz demək, mən özümü anlatmışam. Xalq hərəkatı qoşulanda mən inanırdım xalq cəbhəsinin üzvləri mütləq əksəriyyəti əqidə insanlardır, vətənsevərdilər. Bu insanlar necə oldu ki, marginal maraqlardan, partiya maraqlarını, şəxsi maraqlar üstə durub birləşə bilmədi müxalifət. Sən bilmirsən ki, müxalifət birləşməyəndə onda uzacaqsan. İndi belə bir, misal üçün, bir vəziyyətdə. İndi siz adını çəkdiyiniz insanlar, o qədər mən başa düşmürəm, onları necə rayon səviyyəsində tanım, mən ömrümdə siz ilk dəfə adlarını işitdim onları. Siz onları necə, mən bilmirəm, deyirsiniz, şikayət eləyiblər, neyini eləyiblər. İstənilən adam ərzə yaza bilər, şikayət yaza bilər. Sizin müşahidəçiləriniz heç qanun pozuntusu müşahidə elədilərmi həmin seçkidə? Aktları varmı ki, olmasa bir dənə əllərindəki qanun pozuntusu olub seçkidə? Ağsuda yəni. Bu, ən sonuncu seçkidə. Sonuncu seçkidə 1-2 yüngül müşahidə eləmişlər, o da aradan qalxdı. Sizcə nədən sizin Şamaxıda, məsələn, siz namizəd olanda kifayət qədər aktlarınız var idi, amma bu dəfə alınmadı. Hakimiyyət, yəni, demokratikləşməyə doğru addım mı atıb, yoxsa vəziyyət necədir? Bilirsinizmi, sosial, deməli, mediada mən belə bir fikir mənə göstərdilər, o köməkçim bir dəfə göstərdi, bir neçə yerdə vardı ki, biz Axusu İsmaili Seçki İdarəsində xalqın istəyinə dövlətiz istəyi üstə düşdü. Amma çox maraqlı, yəni xalq istəyirdi. Görüşlərə gəlirdi. Misal, mən bilmirəm hansısa namizəd miting keçir və ya yox məndən başqa. 800-ə yaxın namizəd bilmirəm. Amma mən miting keçirdim. Heç bir hakimiyyətin köməyi olmadı. Heç kimin köməyi olmadı. Yağışlı havada. Siz baxın orada, heç olmasa təxminən də 1000-1500 deyərsiniz. Mən artıq demirəm, adam iştirak edir. O insanlar elədir mi? Bu insanlar inanıblar. Mən onların içindən çıxmışam. Onların içindən böyümüşəm, mən vəzifəmi qurban vermişəm. Xalq cəbhəsinin 400 üzvünün içində bir dənə mən özüm kimi bir hakim, prokuror, rəis tapa bilmədim, gəl hərəkata qoşuldum. Tək başına qoşuldum vəzifəli adamı, qurban verdim vəzifəmi, varmı, yoxmu, ailə rahatımı. Peşmansınız mı? Yox, mən niyə peşman olunam ki? Heç niyə peşman deyirəm. Bir də çox çətinliklər olub, efirdə yeridir. Qoy deyimi. Siz bilirsiniz ki, Ali Məhkəmənin sədri olanda mən elə vaxt olub ki, 1 manat idi orada nahar eləmək, Ali Məhkəmənin yeməkxanasında. Amma mən 60 köpüyüm olub. Gücüm satmayıb onu, 60 köpüyü yemişəm mən. Amma rüşvət almamışam. Demişəm, küm rüşvət olsa, vaxt güllələmə vardı. O Quranı da qoymuşdum. And olsun Allah, bilsəm o Qurana. Kim rüşvət alsa, onu gülləyəcəm. Mən bu cür özümü qoruyub saxlamışam. Mən ümumiyyətlə, hər şeydən gözümü qoruyub saxlamışam.
Mən həyatda ola bilə idealist olmuşam, romantik olmuşam. Məsələn, gecələr yuxumda cavanımda Təbrizi gördüm, vahid Azərbaycan. Yoxdur, mən ömrümdə bir dəfə çimərliyə getməmişəm ki, mən başqa insan görməyim. Mən hər şeydə paçlıq axtarmışam, təmizliyi axtarmışam. Amma məni kimi xalqımın paçlıq, dürüstlüyü axtaran, milli dövlət qurmaq arzusu quran, min dənə canı olsa, onun birini belə saxlamayıb, minin də milləti xalqı yolunda qurban verməyə istəyən insanları məhv elədilər. Hamısı o milli hökuməti məhv elədilər. İndi ona görə müxalifət yoxdur. Ona görə o xalq heç kimə inanmır. Məhv elədilər. İndi isə ən başda vəzifə ölkədə sabitliyi qoruyub saxlamaqdır. Mənim borcum bunun üçündür ki, nəyin bahasına olsun Azərbaycanda sabitliyi qoruyub saxlamaqdır. İndi çoxlu ərzəçilər gəlirlər. Hamısı xahiş. Deyək ki, nə deyirlər? Yol pul, yol çəkmək, qaz çəkmək, su çəkmək. Amma sabitlik pozulsa, nəyin ki, o çəkmək mümkün olmayacaq? Bakı Ceyhanı da partladarlar, dənizdə neft burğumuzu da partladarlar, yollarımızı da məhv edirlər, cavanlarımız da çöldə ölər. Çünki Azərbaycanda elə bir vəziyyət yaranıb ki, indiki hakimiyyətə alternativ yoxdur. Göstərin birini, bir lider göstərin mənə, götürsün məsuliyyəti, heç olmazsa dili ilə desin ki, mən hakimiyyətə, lap hakimiyyətə gələr, gəlsin. Mən hakimiyyətə gəlib sabitliyi təmin edirəm. Göstərin mənə elə bir partiya, göstərin mənə elə bir təşkilat. O qədər xalqın etibadını itiriblər ki, o təşkilat yoxdur, o lider yoxdur. Heç kim deyənməz ki, Azərbaycan gəlib sabitliyi təmin edirəm. Cənnət arzulayırdı Liviya, cəhənnəmə düşdü. Suriya ilənsinə, İraq ilənsinə və müsəlmanların düşmənləri çoxdur. Azərbaycanı o günü salmaq istəyənlər çoxdur. Azərbaycanda heç nə ideal deyil. Heç nə ideal deyil. Azərbaycanda çoxlu nöqsanlar var. Ancaq məsələ ondan ibarətdir ki, sən daha yaxşısını arzulayırsan, daha pisin olar. Bilirsiniz nətər? Mənim ata evim var, deyək ki, Axsuda. Üç qardaşıq. Yeri gəlmişək, indiyə kimi qardaşlarım, balalarım, hamısı heç bir işlə işləmirlər. Misal üçün, biz həmişə fikirləşmişik. Bu uçur da artıq, deyək ki, 60 ilin evidir. Bunu düzəldək, eləyək. Amma fikirləşmişik. Bunu söhdük, qoyduq yerə. Bunun yerinə tikə bilməyəcək axı biri. Ax, tikə bilmiriksə, bunu necə sökək? İndi mən görürəm, söyürlər hakimiyyəti elə indi ki, radikal şəkildə söyürlər. Söy, dağılsın. Amma dağılan yerinə sən ev tikə biləcəksənmi? Hakimiyyət tikə biləcəksənmi? Milli Təhlükəsizlik Nazirliyi nə günə qaldı? Bir 50 nəfər kadrın varmı orada yerləşdirməyə? Gör, müxalifət özünü nə günə qoyub? Nə pərakəndə hala qoyub? Nə qədər gözdən salıb özünü? İndi siz onların birinin hansısa adını mən ancaq seçkidə eşitdiyim bir adamı siz deyirsiniz ki, potensial bu qalib gəlir. Soruşum, suallar çox idi. Ətrafında da cavab verdiniz, amma son olaraq bu sual açıq qalır. Belə fikirləşirlər, ekspertlər, sual eləyirlər. Cəmiyyətin də müəyyən kəsimi sual eləyir ki, siyasi həyatını başa vurmuş bir lideri, bir şəxsi birdən-birə diriltmək kimə və niyə lazım idi? Mən başa düşünmürəm. Mənim partiyam vardı elə, partiyanın sədriyəm. Mən ölmüşdüm ki, dirilə. Siyasi həyatdan söhbət getirir. Yəni, siz bu müddət siyasi həyat, istifa verdiniz ki, mən istifa verirəm. Hətta mühacirətə getmişdiniz bir ara. Olub bunlar. Deməli, mən ölməmişəm, fəaliyyətdə olmuşam da. Sadəcə olaraq, mən deyək ki, mən Vəhdət Partiyasının sədriyəm. Bən. 7 partiyadan yaranıb. Həmin o vaxt müxalifətdə idim, hakimiyyət təkcə məni dağıtmırdı ki. Həmin Müsavat AXCP, siz bilirsiniz, mən sədr ola-ola, sizin Müsavat qəzetiniz bilirsən nə yazırdı? Başqa bir adamın deyir ki, mən sədr kimi onu tanıyıram. 4 dənə vəhdət, 1 vəhdət, 2 vəhdət, 3 yaratmışlar vəhdətdə. İndi Vəhdət Partiyası Bakı və Kəndlər Birliyinin əsasında yaranmış bir partiya idi. Təkcə mənim siyasi şuramın 20 üzvü vardı, 11 mavinim vardı. Siz necə deyə bilirsiniz ki, diriltdi? Kim diriltdi bunu? Kim? Mən də onu soruşmuşam. Öləni diriltmək olmur. Öləni diriltmək olmur. Tamam. O insanlar ölüb ki, diriykən ölüdülər. O insanlar bilirsiniz siz, 10 illərlə mənə qarşı iddiamlar gəlir sürür müxalifət, elə? Aha. O iddiamlara mən cavab verməmişəm, ya verə bilməmişəm. İndi onun əsasında ictimai rəy formalaşıb. Onun əsasında siz deyirsiniz. Bax, fikir verin. İndi özünüz bilərsiniz, kəsirsiniz, kəsmin deyim, amma qoy bunu deyim. Misal üçün, Ədalət Tacizadə Əbülfəz bəyinlə söhbət aparır. Sual verir ki, rəhmətliyə. Tarih Kərimli deyir ki, mənim maşınımın nömrəsi 002 olmalıdır. Ona sual. Ex-prezidentə sual verir ki, Tahir Kərim şayə əsasında deyir ki, Tahir Kərimli vəzifə istəyirmiş və yaxud Tahir Kərimli Ayaz Mütəllibovun adamlarını işə bərpa eləyirmiş. Bir nəfər yoxdur, Ali Məhkəmə bir nəfər adamı işə bərpa eləmir. Məhkəmin həmişə Ədliyyə Nazirinin olub və kim ki protest verilsə, deyək ki, şahid olsa Ali Məhkəmə onda baxa bilərdi.
Siz, yəni ki, və yaxud deyək ki, nələr deyirlər ilahi, Tarik Əlimli, nə bilim, neynə deyil, nə bilim, mən o sözlər deyirlər. Yəni, o şayələr ki, bax, beləncilə bura, mən də cavab verməmişəm. Niyə görə? Gələk cavab verəydiniz. Yox, mən, axı, mən Əbülfəz bəyin adından eləyirlər, o da mənim prezidentim olub, cəhbəmin sədri olub. Mən o qədər sözlər deyə bilərəm, bu adamla uzun illər ölüb. Amma onun xətrinə, öz hakimiyyətimin xətrinə, xalq, mən demişəm, qoy, mənə nə deyirlər, desinlər. İndi çox yadıma düşünmürək, o qədər mənə qarşı iddiamlar gəlir sürüblər ki. Qasım gələn verilişlər, problem deyil. Bax, ən böyük iddiamlardan biri elə siz dediyiniz. O, mənim çıxışımı qoyublar YouTube-da, hər dəqiqə verirlər. Bir insan, mən yüzlərlə şərhləri bir dəfə oxudum. Söyüşləri də oxudum. Həyatda qulağım eşitməyən şeyləri gözlərim gördü orada söyüşləri. Xəcalət çəkdim. Ancaq oxudum. O yüzlərlə şərhlər ki, bir 15-20 saytda qoyulub. Birinin içərisində yoxdur ki, Tarik Əlimi hansı sözü düz demədi. Hamısı deyir ki, Tarik Əlimi qışqırırdı, bağırırdı, nəmi filan eləyirdi, nə inirdi. Mən dəhşətə gəlirəm. Abalam, Koroğlunun gücü çatmırdı Həsənoğlu, nərə çəkirdi. Mənim bu boyda qoyduğum hökumət əlimdən gedirdi. Mən o çıxış eləməli dördüyüm. Mən deməli deyirdim ki, 100 minlərlə aldatdı uzun adından sizi iddiam eləyir, hə? Siz hakimiyyət belə eləyir. Əlçə, milli hakimiyyətim əlimdən gedirdi. Bir insan düşünmürdü ki, Tahir bu çıxışı niyə eləyirdi? Və onun sözündə hansı cümlə etiraz eləyim, hansı sözə etiraz eləyim? Amma siz təsəvvür eləyin, baxın, yüzlərlə mənəliyimə şərh var. Bu insanlara ancaq o fikirləşir ki, Tahir niyə bəşdən danışıb, o maraqlandı, onun üstündə söylürlər. Özü də maraqlıdır, hər tərəfdən söylürlər, iqtidarı müxalif, hər yerdən söylürlər. Ona görə mən sosial şəbəkələrdə yoxam. Çünki mənim rəyim dözmür, axı mən heç olmasa qoy qulağım eşim, gözüm eləməsin. Bu insanlar, bax, siz 20 il ərzində formalaşıb mənfi fikirin üzərində mənim üstümə gəlirsiniz sizlərdə suallarınızdan. Mən sizi başa düşürəm. Mən də sizi başa düşürəm. Hə, çünki mən bilirsiniz, bu iddiamlar o qədər olub əsasız iddiamlar. Deyirəm, o qədər bəzən primitiv iddiamlar olub. Misal üçün, bu yaxında biri yazır ki, masallı Mamid. Kəsərsiniz, istəyirsiniz. Tarik Əlimi yediyi milyonlarla, nə bilim mən, pılıdan belə yaşasın, nə iləsə eləsin. Bu adam dəhşətdir, belə insan dəhşət olur. Adam, bunu heç televizora verməyəm, nəyəm mən? Bu adamın vicdanı ağırmır ki, Tarik Əlimi alim məkrimə çıxandan 10 illərlə ailəsində çörək tapmayayım. Yeməyə, bu vicdanı nə qədər ağrıyasan? Halbuki mən hər şey imkanım vardı. Mən çöldən gəlməmişdim, çayçıdan gəlməmişdim, küçədən gəlməmişdim. Uzun illər məhkəmə olmuş bir adam idim. Mən onun hamısını Qarabağa topa verdim, tüfəngə verdim, insanlara verdim. Yüzlərlə məndən şikayət gedirdi ki, katibi, naziri, icra başçısı, milli təhlükəsizlik, hamısı yazırdı ki, Tahir Gəncəvi cəmaatın içində durub, vəzifələrin arasında dur. Biz ilk dəfə İsmayıllıda şəhid heykəlini biz qoyduq Respublikada. Biz gəldik ilk dəfə Məhəmməd Əminin heykəlini qoyduq. Biz canımızı bütün nəsilliklə, nə bilim mən, əqidə yoldaşlarımla, hamımız biz milli dövlət arzusunda idik. Yoxdur artıq o milli dövlət. Məhv elədilər, olmayacaqdır. Tamam. Olmayacaq. Təşəkkür. Və ona görə mən sizə deyirəm ki, indi bunlar deyəndə, onu məhv eləyənlərin səbəbkarlarını başqa yerdə baş axtarmaq lazım. O adamlar ki, kumir olunub, o adamlar ki, fetişləşdirilib, onları da axtarmaq lazımdır. Tamam, təşəkkür edirəm sizə cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız deputat Tahir Kərimli idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.